Əvvəla mən bu fürsətdən istifadə edib xalqımıza təşəkkür eləmək istəyirəm. Çünki mən bu qondarma cinayət işi ilə bağlı məhkəməyə çəkiləndən sonra xalqımızın ən müxtəlif təbəqələrindən çox ciddi dəstək görürəm və hər kəsə təşəkkür edirəm. Yüzlərlə insan hər zaman gəlirlər mənimlə birlikdə məhkəmənin qarşısında olurlar, mənə mənəvi dəstəklərini ifadə edirlər. Mənim köməkçilərimin hazırladığı monitorinqə görə 500 mindən 1 milyona qədər insan müxtəlif sosial şəbəkələrdə, yəni YouTube-da, Facebook-da, TikTok-da, Instagram-da, X platformasında bu məhkəmə prosesini, mənə qarşı başlanmış bu məhkəmə təqibini hər dəfə izləyirlər və bu qədər insan ki, izləyir prosesi diqqətdə saxlayır, onların mütləq əksəriyyətinin simpatiyası bizim tərəfdədir. Yəni bu qədər insan bütün o videolara baxır, məlumatları oxuyur, şərh eləyir və demək olar ki, mütləq əksəriyyətinin biz rəğbətinin haqqın yanında olduğunu görürük, bizdən yana olduğunu görürük və mən onların hamısına təşəkkür edirəm. Mən həm də hər zaman inanmışam ki, xalqımız ədalətlidir. İndi də özümə münasibətdə də görürəm ki, bu qondarma cinayət işi ilə bağlı xalqımızı çaşdırmaq mümkün olmayıb. Xalqımız yaxşı bilir ki, mən heç kimə böhtan atası, heç kimi təhqir eləyəs adam deyiləm. Mən dönə-dönə danışmışam, artıq bilirsiniz ki, söhbət nədən gedir. Bunlar deməli, necə deyirlər, o 7-24 məni nəzarətdə saxlayıb, hər bir yazıma, əməlimə, zərrəbimlə baxırlar. Tapdıqları səhv məndə nədir? Mən bir nəfər haqqında danışanda, partiyadan xaric edilmiş bir şəxs haqqında danışanda, onun hakimiyyətlə əməkdaşlıq etməsindən danışmışam və indi qalıblar özlərini çətinə salıblar. Bu hakimiyyətlə əməkdaşlıq etməyi həmin şəxs öz şərəf və ləyaqətinin alçaldılması kimi qiymətləndirir, böhtan kimi qiymətləndirir və hökumət bir tərəfdən bunu fürsət kimi bilir, məni çəkiblər məhkəməyə və əl çəkmək istəmirlər. Amma o biri tərəfdən də çox pis rüsvay olurlar. Çünki hamı görür ki, absurd bir işdir. Üstəlik də söhbət təkcə Əlikərimlini tutaq ki, bu bəhanə ilə cəzalandırmaqdan, onu azadlıqdan məhrum etməkdən getmir axı. Bəs minlərlə Azərbaycan hökumətini açıq-aşkar işləyən, özünü Azərbaycan hakimiyyətinin adamı sayan, onunla əməkdaşlıq eləyən insanlar var. Onlara nə deyəcəksiniz? Onlara deyəcəksiniz ki, Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq etmək insan şərəf və ləyaqətini alçaldır. Yəni hökumət bu qədər bir absurdun içindədir. Amma mən xalqımızın bütün təbəqələrindən onu hiss edirəm ki, onlar çaşdırıla bilməyib. Onlar bizim mövqeyimizi dəstəkləyiblər. Yeri gəlmişkən, beynəlxalq təşkilatların və beynəlxalq medianın da baş verənlərə reaksiyasını adekvat sayıram. Bugünkü situasiya adekvatdır. Yəqin ki, hökumət biraz da dərinə getsə, onların da münasibətləri biraz da dərinə gedər. Yəni indiyə qədər ki prosesə xalqımızın da, beynəlxalq aləmin də, Azərbaycanın daxilindəki az çox qalmış, yəni burada ancaq ayrı-ayrı fərdlər, jurnalistlər var. Xaricdən idarə olunan müstəqil medialarında, beynəlxalq medianın da obyektiv mövqeyini görürəm və bu fürsətdən istifadə edib onların hamısına təşəkkürümü bildirirəm. Amma iş əlbəttə ki uzadılır süni şəkildə və bu qərəzin ifadəsidir. Əgər qərəz olmasaydı, bu iş ilk müraciətdən dərhal rədd edilməlidir. Çünki Cinayət Prosessual Məcəllənin tələbinə görə xüsusi ittiham qaydasında edilmiş şikayət prosessual məcəllənin tələbinə uyğun deyilsə, məhkəmə baxışında ona baxmaqdan hakim imtina etməlidir. Amma 2 həftədir Aydın Əliyevə kömək edirlər ki, yox, şikayətin tam deyil, gedə onu kömək elə. Vəkilin sənədləri qaydasında deyil, 1 həftədə vaxt verək, mütləq deməli vəkilin olsun bu prosesdə iştirak eləsin. Və üstəlik də əlavə ittiham da sizin dediyiniz kimi irəli sürülüb. Əgər əvvəlcə yalnız böhtanla bağlı müraciət var idisə, indi həm də demək təhqirlə də bağlı müraciət var. Amma olsun, bu heç nə dəyişmir. Əməldə, faktiki mənim leksikonumda, sözlərimin içində bunların heç birinin əsası yoxdur. Eyni sözlərdir. Yəni onu istəyirsən sən guya böhtan kimi qiymətləndirməyə çalış, guya təhqir kimi qiymətləndirməyə çalış, heç bir fərq eləmir. Ortalıqda olan deyilmiş söz bundan ibarətdir ki, Xalq Cəbhəsinin siyasi kursuna zidd gedib adam, sübut elədi. Artıq xəbəriniz var yəqin ki, vaxtilə Aydın Əliyevin qoşulub departament rəhbəri olduğu təşkilat, İctimai Nəzarət Koalisiyası o təşkilatdır ki, özünün baş qərargahında Heydər Əliyev muzeyi yaradıb, İlham Əliyev guşəsi yaradıb, Heydər Əliyevin ziyarətinə 1000 adam aparıb, belə bir təşkilatın departament rəhbəri həm də istəyir Xalq Cəbhəsinin rəhbərliyində olsun, olmaz axı.
Biz də bunu çox açıq şəkildə, baxın, bu məhkəmə prosesinin uzanmağı bizim üçün əlavə problem yaradır. Hökumət öz aləmində belə düşünür. Amma başqa tərəfi də var bunun. Xalq, daha çox insan xəbərdar olur bizim mövqeyimizdən. Bizim siyasi mövqeyimizin nə qədər ləyaqətli olduğunu xalq görür. Yəni, xalq bizi görməyəndə də, biz o daxili siyasətimizdə də prinsipialıq. Biz imkan vermirik ki, partiya özünü real, prinsipial müxalifət mövqeyində təqdim eləyirsə, onun hansısa üzvü gedib hakimiyyətin təbliğatında rahatlıqla iştirak eləsin. Belə hallar olmayacaq, bundan sonra da xalq cəbhəsi buna imkan verməyəcək və indi o prosesin uzanmağı eyni zamanda bu həqiqətin də daha çox insana çatmasına gətirib çıxardır. Ona görə də mən bilmirəm açıqı hökumətin planları nədir. Daha doğrusu, şübhəsiz ki, mənimlə bağlı qərar İlham Əliyev öz tərəfindən verilməlidir, veriləcək. Biz onda görəcəyik nədir. Sizin dediyiniz məsələlər, nümunələr çox doğrudur. Həqiqətən də hətta ən repressiv hakimiyyətlər də öz əsas rəqiblərinin həbsindən yayınırlar. Siz indi bir sıra misallar dediniz, mən o misalları uzatmaq istəmirəm. Amma bu bir gerçəklikdir. Hə, istisnalar da var. Məsələn, Rusiya rəhbərliyi, Rusiyadakı avtoritar rejim Boris Nemtsovu öldürtdürdü, Navalnyi da həbs eləyib, həbsxanada öldürtdürdü. Düzdür. İndi Rusiya hansı vəziyyətdədir, onu da hamı görür. Necə ağır sanksiyalar altındadır, onu da hamı görür. Başqa bir məqamı da mən vurğulayım. Sizin nümunə kimi gətirdiyiniz Venezuelada, Belarusda, bizim qonşu İranda onsuz da beynəlxalq sanksiyalar var. Təsəvvür edin. Azərbaycanın hələ dünya ilə normal münasibəti var. Heç bir ciddi sanksiyaya məruz qalmayıb. Amma o ölkələr artıq ağır sanksiyaların içindədirlər, amma yenə də risk eləyib əsas siyasi rəqiblərini həbs eləmirlər ki, daha ağır beynəlxalq sanksiyalara tuş gələ bilərlər. Ona görə əlbəttə ki, bu qeyri-populyar qərar olar. Azərbaycan hakimiyyəti üçün də qeyri-populyar qərar olar. Amma mən Azərbaycan hakimiyyəti ilə bağlı artıq nəyisə eləməz kimi bir proqnoz vermək istəmirəm açığı. Azərbaycan hakimiyyəti bizə son illərdə göstərib ki, hər cür məntiqdən kənar qərarlar verilə bilər. Hər cür gözlənilməyən qərarlar verilə bilər. Ona görə də əlbəttə ki, qərarın necə olacağı bizdən asılı deyil. Onu biz buraxırıq hökumətin öhdəsinə. Biz nəyin üzərində işləməliyik? Biz onun üzərində işləməliyik ki, hakimiyyətin mənimlə bağlı qərarı nə olur olsun? Yəni, həbs eləmək, yaxud da bu cinayət işindən imtina etmək, bu qərardan biri verilməlidir. Hansı qərarı verirsə versin, əsas strateji məqsədindən ayrılmasın. Nədir strateji məqsədi? Və bizim üçün nə olar strateji məğlubiyyət? Əgər hakimiyyət məni həbs eləməklə, həm də real müxalifəti, xalq cəbhəsini, Milli Şuranı sarsıtmağa da nail olarsa, bu olar bizim strateji məğlubiyyətimiz. Və hakimiyyətin məqsədi də budur. Yeri gəlmişkən, mən hər kəsi diqqətli olmağa çağırıram. Artıq son günlər görünür ki, bütün cəbhə xətti ilə bizim üzərimizə, deməli, hücum gəlir. Bir tərəfdən hüquq müstəvisində xalq cəbhəsinin qurultayının qərarı ləğv olunur, mənim sədrliyim tanınmır. O biri tərəfdən paralel proses gedir, xalq cəbhəsinin hüquqi fəaliyyətinin dayandırılması məhkəmənin gündəmindədir hal-hazırda. Üçüncü bir cəbhə də açılıb, xalq cəbhəsinə qarşı qara PR kampaniyası, hakimiyyətin əli çatan, sözü keçən bütün adamları birini arxivdən çıxardıblar, birini satın alıblar, birini nə eləyiblər, hamını danışdırıb bir cəbhə açıblar xalq cəbhəsinə qarşı. Ona görə də mən ilk növbədə cəbhədaşlarımı və bütün demokratik düşərgəni xəbərdar edirəm ki, söhbət təkcə Əlikərimlinin həbsindən getmir. Əgər Əlikərimlinin həbsi qərar olacaqsa, bu Azərbaycanın real müxalifətinin tamamilə sarsıdılması, sıradan çıxarılması üçün növbəti bir hücumun işarəsi olacaq. Yəni, ardı olacaq. Ona görə də biz nə edəməliyik? Biz xalq olaraq, ilk növbədə əlbəttə ki, mənim ərkim çatan cəbhədaşlarıma müraciət edirəm, hökumətə bu strateji uğuru qazanmasına imkan verməməliyik. Yəni, Əlikərimini həbs edirlər eləsinlər, amma xalq cəbhəsi ayaqda qalmalıdır. Xalq cəbhəsi bütöv qalmalıdır, inkişaf eləməlidir, sıraları genişlənməlidir. Və mən yer gəlmişkən fürsətdən istifadə edib, bütün təəssübkeş, mübariz insanları, soydaşlarımızı bu çətin sınaq məqamında xalq cəbhəsində üzv olmağa çağırıram. Bəli, görürsünüz ki, bu son qalanı da fəth eləməkdən ötürü avtoritar rejim bütün vasitələrdən istifadə edir. Xalq cəbhəsində bütövlükdə millət sahib çıxmalıdır. Xalq cəbhəsi bu qədər repressiyalara millətin sözçüsü olduğu üçün məruz qalıb. Sıralarımızdan indiyə qədər 50 nəfərdən artıq fəal funksionerimiz siyasi məhbus həyatını illərlə ona görə yaşayıb ki, sizin sözünüzü demişik, millətin haqqını müdafiə eləmişik,
sizin haqqınızı heç kimə qurban verməmişik. Danışmaq gərəkən yerdə danışmışıq. Heç zaman danışmaq lazım gələn yerdə susmamışıq. Haqsızlığın hər zaman qarşısında olmuşuq, bacardığımız qədər. Ola bilsin ki, gücümüz çoxuna çatmayın. Bacardığımız qədər hər zaman haqqı pozulanların yanında olmuşuq. İndi ona görə də bilmək lazımdır ki, söhbət burada təkcə Əli Kərimin həbs edilib edilməməsi məsələsi deyil. Azərbaycanın real müxalifətini sarsıtmaq planında hakimiyyətə heç bir şans vermək olmaz. Azərbaycan müxalifətinin yanında olmaq lazımdır. Mən sizin hamınızdan bunu təvəqqə edirəm ki, Azərbaycan xalq cəbhəsinin daha da güclənməsi üçün, Azərbaycanda real müxalifətin daha da güclü olması üçün hamınız öz əlinizdən gələni eləyin. Azərbaycan hakimiyyəti bu əsas məqsədinə nail olmasın. Digər məqsədi də var Azərbaycan hakimiyyətinin. Bu barədə mən bundan əvvəlki proqramda danışmışdım. Azərbaycan hakimiyyəti çox narahatdır, çox pərtdir ki, əlində bu qədər media resursları var, bu qədər maddi resurslar, texniki imkanlar var, istədiyi rəqiblərini həbs elətdirmək, qapatdırmaq imkanları var, amma yenə də ictimai rəydə uduzur. Yenə də ictimai rəy onu yox, onun abonentlərinin, rəqiblərinin mövqeyini müdafiə edir. İndi Azərbaycan hakimiyyətinin əgər mənimlə bağlı negativ qərarı olacaqsa, həbslə bağlı qərarı olacaqsa, bu həm də buna bir cəhd olacaq ki, nəhayət o müxalifətin yaratdığı infrastrukturu dağıtmaq, müxalifətin ictimai rəyə təsir imkanlarını azaltmaq və ictimai rəyi manipulyasiya etməyi nəhayət hökumətin əlinə keçirmək. Ona görə də hər kəsdən xahişim bundan ibarətdir ki, ictimai rəydə Azərbaycanda saxtakar, kriminal, korrupsiyoner elementlərin üstünlük qazanmağına imkan verin. Hər zaman haqqı deyən insanlara, hətta o, belə deyək, asta səslə deyilirsə də o haqqı deyilən insanlara dayaq olun, tirajlayın, paylaşın, sosial şəbəkələrin imkanlarından istifadə edin. Xüsusilə də idarə etməsi xaricdə olan internet media qurumları fəal olmalıdır. Bundan sonra da hökumətin də qərar verməyinə nasıl olmayaraq, biz Azərbaycan xalqının, ictimai rəyinin rejim tərəfindən manipulyasiya edilməsinə, Azərbaycandakı bir qrup adamın yaratdığı hakimiyyətin alternativsiz qalmasına, əl qolunun açıq olmasına, xalqa istədiyini diktə etməsinə imkan verməməliyik. Azərbaycandakı indiki vəziyyət uzun çəkə bilməz. Dünya dəyişir. Təkcə iyul, avqust aylarında hətta Belarusun o qəddar diktatoru, yəni mən etiraf edirəm ki, Belarusda repressiya burdan da güclüdür. Hətta Lukaşenko belə iyul-avqust aylarında 48 nəfər siyasi məhbusu azad edib. Nəyə görə? Hamı başa düşür ki, beynəlxalq avtoritarizmin mərkəzi Rusiya özünün Kursk vilayətini qoruya bilmir. O kimi qoruyacaq? Heç kim artıq Putinə, Moskviya, Kremlə arxalanıb, güvənib öz xalqı ilə savaş açmamalıdır. Artıq hamı başa düşür ki, beynəlxalq avtoritarizm qüruba doğru gedir. Onların insanlara verəcəyi heç nə yoxdur. Onlar, avtoritar rejimlər insanların haqqını da alır, canını da alır, əmlakını da alır, inkişafını da qabağını alır. Heç bir dəyəri yoxdur, heç bir prinsipi yoxdur. Belə rejimlərin gələcəyi ola bilməz. Ona görə də Azərbaycan hakimiyyəti hansı qərarı verir versin, bilməlisiniz ki, Azərbaycanın demokratiyaya qovuşacağı bir mənalıdır. Sadəcə rejim özü üçün biraz vaxtını artıra bilər, amma biz möhkəm olmalıyıq. Hamı öz mövqeyində sabit olmalıdır ki, Azərbaycanda real müxalifət yaşasın və güclənsin, hakimiyyət alternativsiz qalmasın, Azərbaycan hakimiyyəti ictimai rəyə heç bir yalanını diktə eləyə bilməsin.